Təhlükəni uzaqlaşdırdı Meksikalı futbolçuları və əllə oyun Şəhrər Əliyev və ikinci sarı vərəqə bu futbolçuya. Və Azərbaycan Topaz bir milli liqasının əgər digər maçlarda belə bir halsa yoxdursa ilk qırmızı vərəqəsi 70-ci dəqiqədə Kəpəzin müdafiəçisi Şəhriyar Əliyevə göstərilmiş. Rüstəm, həqiqətən mi əli ilə oynamışdı, yoxsa top əlinə toxunmuşdu? Aşkar göründü, hətta heç kim də etiraz eləmədi, nə texniki zonadan, nə futbolçunun özü. Əlbəttə çox məyus da hazırda, indi Sonim Geymin otağından yollanır, tuneylə daxil oldu Şəhriyar Əliyev, amma ehtiyatsızlıqdan əlbəttə əli oynadı, birbaşa əlinə oynamaq istəyir, duman ki, yoxdur. Bu cür vəziyyətdə, komandanı belə vəziyyətdə, bəli, sözsüz, açıq-aşkar, epizodun təkrarını gördük, biraz fasilə verdim, gözlədim, amma nədən bunu etdin Şəhriyar? Komandanı...